Damla Neşriyatı, 3. Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 39, sual 11. Bu sualımız, rəqəm şəkil əlaqələri mövzusuna aiddir. Görürük ki, bizə 3 ədəd tərəzi təqdim olunmuşdur. Hər bir tərəzidə isə tarazılıq halının qorunduğunu görürük. Birinci figurumuz üç bucaqlıdır. Biz bu tip misallarda əgər figurlar və figurların içərisində ədədlər verilibsə, bu zaman figurun bucaq sayına görə hərəkət etməliyik. İlk figurumuz üç bucaqlıdır. Figurun içərisindəki ədəd 8-dir. Deməli, figurun bucaq sayını içərisindəki ədədə vururuq. 3 vur 8, 24. Digər tərəfdə düz bucaqlı verilmişdir. 4, yəni figurumuzun 4 bucağı var. İçərisindəki ədəd 6-dır. 4 vur 6 bərabərdir 24. 24, 24-də bərabərdir. Deməli, tərəzidə tarazlıq halı qorunub. Davam edirik. Digər figurumuz 6 bucaqlıdır. İçərisindəki ədəd 1-dir. 6 vur 1, 6-ya bərabərdir. Figurumuz 3 bucaqlıdır. İçərisindəki ədəd 2-dir. 3 vur 2, 6-ya bərabərdir. 6 bərabərdir 6-ya. Yəni, figurların bucaq sayını içərisindəki ədədə vururuq. Daha sonra ədəd əldə edirik. Bu ədədlər bir-birinə bərabər olmalıdır. Figurumuzun bucaq sayına baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Figurumuz 8 bucaqlıdır. İçərisində 3 ədədi verilib. 8 vur 3 bərabərdir 24-də. Deməli, burada da 24-də bərabər olan figur və ədəd olmalıdır. Figurumuz 4 bucaqlıdır. Deməli, 4 bucaqlının içərisində 6 ədəd olmalıdır ki, 4-ü 6-ya vuranda 24 ədədini əldə edək. Deməli, sual bərabərdir 6-ya. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.